nasılsınız? Yaxşı. Sağlığınız yaxşı, keyfiyyət yaxşı mı? Yaxşı, çıxır. Soğuk bilən qalaysız, soğuk. Gün soğuk olub durdu da. Sorama dəxtim, soğuk. Aylandım boylarımdan qorab oturdum. Yaxşı. Qaz var mı idi? Qaz var. Yanıb durdu mu? Bugün bu yetdik. 3 midaz qazınızla pulla tələb verəmiz. Qazınız pulla tələb verəmiz. Xuda qalasa qışdan sağ aman çıxışınız üçün. Tez tez xəbər alıb duramız. Rəhmət aynan ay. Branslan ayıb gəlib göstərdiniz. Aytdım bu. Bir də xaracat şu qara çayınıza deyib ayıb gəldim. Rəhmət. Zavarçısı sütəm var. Həmmə nəsəni bir malal xuda xalasa özümüz... Xuda qevnünə vergey valam. Gülməsdən? Aynalara különkülə qaqılgan mı? Qaqıldı. Yesesin Allah getgərsin. Tövün bir şəxan mın bolsun. Ballarım, jümüslarınız da tabis olun. Bərqə oynab gül, məhz bol. Şürü verin ballarım. Yaxşı apacan. Yaxşı. Yaxşı oturun. Yaxşı gülədi. Yaxşı. Beyləmə yaxşı ötkəl. Bizim şu apağa yaxşılab bir ovqatlarını pişirib. Şimdi nədə keyfiyyətini kötərib. Bəyram ona bub dursun, yaxşı mı? Məsələ olsa mənə çıxsanız? Rəhmət, xudayımın ballar kəyib xabar avatır, həmisini rəhmət. Prokurorumuz kəyib atırdı, prezident kədə rəhmət. Həmisini rəhmət kəyib balların bərinidir. Araqlar aman bozun, xuday den sağlıq bozun. Deniniz sağ olub, həmi məsbub yürə verin. Salam aleyküm, apa yaxşı oturmuş mu? Yaxşı, yaxşı, xalay buyurun. Rahmet, mama, ano, karan, ya gazınızda 100 bin son pul ötürdüm az şotunuzda. Buladı, rahmet. Yaxşı, yaxşı. Gazınızdan 3 midigen buladı, şu pulu tamam bulsa yine pul taşıyımız, haber alamız, kullas kelam, sizi pol ne hamilik kılıp duramız, şu kıştan çıkınca. Rahmet, rahmet. Yaxşı, keyfiyetiz yaxşı mı? Yaxşı, apacan sağ salamat bolun, sağ salamat yürüyün. Xop, yaxşı. Mənə şu, mənə telefonum, nömə məsələ bolsa telefon qısın, nevərəyiz mi, özüyüz mi? Allah yaxşı. Xop, sağ olun bolun, xop.